Gürcüstan prezidenti Salome Zurabaşvili'nin istifaya göndərilməsi məsələsi bu həftə parlamentdə müzakirə olunacaq. Bunu oktyabrın 16-sında hakim Gürcü Arzusu Partiyasının sədri parlamentin üzvü İrakli Kobahitse bildirib. Oktyabrın 16-sında Gürcüstanın Konstitusiya Məhkəməsi qərar çıxarıb ki, Salome Zurabaşvili hökumətin razılığı olmadan Avropa İttifaqı ölkələrinə səfər eləyərək ölkə konstitusiyasını pozub. Prezidentin konstitusiyanı pozmasına dair iddianı Hakim Gürcü Arzusu Partiyasından olan deputatlar kaldırmışlar. 80 deputat adından konstitusiya təqdimatı sentyabrın 14-də verilib. Gürcüstan konstitusiyasının 52-ci maddəsinə görə prezident ölkənin xarici siyasətini təmsil edilən səfərlərini hökumətin razılığı ilə eləməlidir. Prezidentə impeachment elan olunması üçün 100 deputatın razılığı tələb olunur. Prezidentin məhkəmədəki nümayəndəsi isə deyib ki, ölkə konstitusiyası əgər ölkənin siyasi kursunu dəyişmirsə, icazə olmadan da prezidentin xarici siyasətlə məşğul olmaq səlahiyyətini tanıyır. Müstəqil namizəd olan Salome Zurabaşvili 2018-ci ildən Gürcüstan prezidentidir. O, Fransada siyasi mühacir ailəsində doğulub və 30 il müddətində Fransanın Xarici İşlər Nazirliyində diplomatik fəaliyyət göstərib. Zurabaşvili 2023-cü ilin martında anti-hökumət etirazlarına dəstəkləyib.